Nizami Gencevi, Gezeller. Ey nazlı melek ve şuh dilaram, sensiz mene yok qərar-ı aram. Ey badi saba apar peyamı, söyle ona ey gözel gülendam, gittin ve apardın huşu əqli, ettin mene öz yolumda sersam. Qəm şərbəti vermisən hesabsız, ey sərvi qədəm, ürək təmənnam. Məcnun kimi nalə eləyib mən, leyli deyərəm də sübh taşam. Daim gəzərəm mən hər məkanı, olmaz tələbimə bir sərəncam. Nə səndən olur mənə sifariş, nə meylə dolur əlimdəki can. Zülfündə düşüb tora bir ruf tək, qaldım necə gör həqir nakam. Qurtar qəzəli daha mizami, get xəlvətə gir, otur tut ehram. Əminə Yusif qızı.